bugünə qədər yaşadığımız bu bölgədə gördüyümüz bütün işlər əməkdaşlığa təkan verib. Bütün layihələrimiz, energetika, nəqliyyat, humanitar layihələrimiz əməkdaşlığı dərinləşdirir. Bunu Prezident İlham Əliyev xalqa müraciətində bildirib. Bir dənə də qonşumuza, məsəl üçün, hansısa problem yarada biləcək addım atmamışıq. Ona görə qonşu ölkələrlə münasibətlərimiz normaldır, yaxşıdır, deyə bilərəm ki, bir çoxları üçün nümunə ola bilər. Ermənistanın qonşuları ilə münasibətləri nədir? Azərbaycanla belə işğal, Türkiyə qarşı ərazi iddiası, Rusiya indi, necə deyirlər, narazılığı ifadə edir. Mən bunu bilirəm ki, nə üçün İran üzərindən silahları gətirə bilməyiblər. Ona görə ki, İran bizim dost, qardaş ölkəmizdir. Ona görə ki, öz hava məkanını bağlayıb, bizim xahişimizi nəzərə alaraq, ona görə ki, istəməyib ki, onlar gəlib azərbaycanlıları öldürsünlər. Gürcüstana da eyni iddia irəli sürür. Çünki Gürcüstan da öz hava sahəsini bağlayıb müharibə dövründə və quru yollarla silahların daşınmasına imkan verməyib. O da istəməyib ki, vəhşi düşmən mülki vətəndaşlarımızı öldürsün. Rusiya bunlar iddia qaldırırlar ki, Rusiya bunlara kömək eləməyib. Rusiya prezidenti öz müsahibəsində kifayət qədər açıq və tam dəqiq məlumat verdi, öz mövqeyini bildirdi. Azərbaycan öz beynəlxalq hüquq tərəfindən tanınmış ərazisində müharibə aparırdı. Ona görə burada hansısa bir müttəfiqlik münasibətlərinin qarışmasına imkan yaradılmasından söhbət gedə bilməzdi. Ancaq bunlar hamıya irad tutur, hamıdan narazıdırlar. Belə təfəkkürlə necə yaşamaq olar? Biz isə bundan sonra inkişaf yolumuzla da sürətlə gedəcəyik. Ölkə başçısının vurğuladığı kimi 44 günlük müharibə zamanı Azərbaycanın haqlı mövqeyini dəstəkləyən qonşu dövlətlər həmçinin bölgədə vəziyyətin sabitləşməsi üçün aktivlik nümayiş etdirdilər. İran dövləti çox, yəni bilavasitə əmin idi ki, Azərbaycan ərazi bütövlüyünün təminatı və sərhədlərimizdə məhz Azərbaycan əsgərinin keşik çəkməsi o bölgədə təhlükəsizlik üçün çox önəmlidir. O cümlədən Rusiya dövləti prezident Putinin dilindən tam aydınlıqları gətirmiş oldu ki, 90-cı illərdən və ya keçmişdən fərqli olaraq hər hansı bir şəkildə o müttəfiqlikdən adından istifadə edib gətirib Rus əskərini bu müharibədə Ermənistan nəfinə, Ermənistan xeyrinə həyatını məhv etdirmək niyyətləri yoxdur. Və o biri yandan Gürcüstan da bütün davranışları ilə onu seçmiş oldu ki, uzun 10 illər Gürcüstan dövlətçiliyinin varlığında, oturuşmasında, iqtisadi gəlişməsində Azərbaycanın addımları yəni bir nömrəli məsələ kimi çıxış eləmişdi. Lakin bütün bunların üzərində Azərbaycan-Türkiyə münasibətləri bölgədə elə bir balans yaratdı. Elə bir münasibətlər sistemi bərqərar elədi ki, elə bilin ki, bu yəni Prezident İlham Əliyevin qələbə formulası idi. Qələbə strategiyasıdır, qələbə yəni sistemasıdır. Bir dövlət digərindən münasibətlər zəminində hərəkət elədi. Və bu elə bilin ki, şahmat masasında, yəni taxtasında elə daşları birinin digərini yerini dəyişəndə ümumi vəziyyətə təsir etdiyi nəzərə alaraq Azərbaycanın hərbi qələbəsini təminlədi. Və yekun olaraq, bu məğlubiyyət Ermənistanı və ya tövbətöv kapitulyasiya Ermənistanı daha çox siyasi müttəfiqlərsiz qoyacaqdır. Müxtəlif dövlətlər öz siyasətlərinə, Ermənistanla münasibətlərinə yenidən baxacaqlar. Əsl öz layiq olduğu münasibəti görəcək. Əksinə, Azərbaycansa qarşıdakı dövrdə iqtisadi, siyasi, diplomatik və digər başqa formatlarda tərəfdaşları artacaq, müttəfiqləri artacaq. Bizim dövlətin beynəlxalq nüfuzu daha da güclənəcək. Millət vəkili Zahid Oruc sonda qazanılan qələbənin mütləq şəkildə regionun xeyrinə olduğunu, eyni zamanda Azərbaycanın uğurlu siyasi müttəfiqlər qazandığını bildirdi.